Göyçay rayon Çərəcək kənd sakini, 44 yaşlı və eyni zamanda 4 uşaq atası Mahmudov Fəzail Ətrafoğlu uzun illərdir ki, böyrək çatışmamazlığından əziyyət çəkir. Mən atamı çox istəyirəm. Onu istəyirəm ki, həyatda qalsın. Mən onu itirmək istəmirəm. Azərbaycan xalqı ona kömək istəyir. Mən Mahmudov Fəzail Ətrafoğlu. 2012-ci ildən böyrək köçürmüşdüm. Böyrək köçürdükdən sonra orqan yavaş-yavaş başladı atmağa. Ən çox yoxlanışdan sonra dedilər ki, orqan köçürülməlidir sizə. Yenidən böyrək köçürülməlidir. Bəli, yenidən orqan köçürülməlidir. Orta hesabla nə qədər məbləğ tələb edirlər? Yəni 7000-dən üzü yuxarı pul lazımdır. Deməli, hörmətli izləyicilər, bu ailəyə kömək etmək istəyən şəxslər ailənin bank kartını səsləndirirəm. ABB-dir 55 22 09 93 88 99 11 76. Bu proses belə deyək də, böyrək köçmə prosesi məbləğ gec tamamlanarsa, tez olmazsa nələr baş verə bilər? Bu barədə nələr deyə bilərsiniz? Əgər yığılmasa məbləğ, narazılıq olar və komaya düşə bilərik və ölümlə nəticələnirlər. Mən də istəyirəm ki, mənə dəstək kömək eləsinlər ki, mən də orqan köçürüm. Mən də rahat nəfəs alım, ondan sonra rahat yaşayayım, rahat da ailənin üstündə durum. Hörmətli izləyicilər, yenidən ailənin bank kartını səsləndirirəm. 55 22 09 93 88 99 11 76.